Mən yayda pandemiya dövründə başqa ölkələr bağlıydı. Antalya'ya gitmiştim, Türkiyədə istirahətdən qayıtdım. Gələndə Niyamətin müəllimdən soruşuram ki, Niyamətin deyir, necəsiz, nə var, nə yox? Deyir, haradaydım bə yayda? Dedi, harada istirahət elədin? Dedim, Antalya'da. Deyir, elə mən də Antalya'daydım. Dedim, aa, necə olub mən görməmişəm də sizi? Deyir ki, yo, valla mən də bütün yayı Antalya'da oldum. Mən də buna inandım da. İnandınız, qoy gerisini Niyamətin müəllim özü danışsın ki, nə baş verdi? Aha. Danışırım. Danış da, mənim. Larət də. Aha. Ve Allah rahmet eylesin, el askeridir mən o udarnış olan. Mən zəng elədim ki, Mələk xanım, sizsən sən Antalya dedin, dedi, təzə gəlmiş. Dedim, gəl bir də gedək də Antalya. Dedi, təzə gəlmişim. Dedim, gəl bir də gedək, nə olacaqdı? Dedi, elə şey o. Dedim, mən gedərik Antalya, prodüsörü də götürüb. Onca balaca kızı da götür günə. Gəl günə. Ələsgər də zəng elədi. Dedim, narqilərinin yanında gözləyəcəm. Ələsgər də zəng elədi ki, gözləyirik orada. Bəli, gəldilər. Görüşdük. Getdik irəli. İrəlidə deməli Xətai rayonun zıx şosesi. Onun sol tərəfində gözəl bir dənə restoran var Antalya'da. Bütün yaydı deməli oturub Antalya'da orada. Döndü ora. Dedim, gəlin düşün, düşdü. Dedi, bax, hara gəlmişim? Dedim, demədim Antalya. Dedim, Antalya, oxu. Antalya. Dedim, mən elə sənəm, sən o Antalya deyirsən ki, belə bulan. Dedim, nə daxılı var ki, Antalya'da oturub yeyib, içəcək qutardı. Deməli, bu bütün yayı Antalya'da orada oturdu. O Antalya. Mən də elə biləm ki, bütün deyirəm ki. Sən də çamadan zad yığarsan. Yo, o yerdə uca bilirdim ki, əvvəldən dedi ki, hə, dedim, yo, deyəndə ki. Əvvəldən bilib ki. Yo, əvvəldən bilmədim. Həmən gündən o deyəndə ki, gedirik uca, deyirəm, özü deyir, hamını yıl gedirik belə. Dedim, anə yaxşıdırəm. Yəqin sponsor zad da tapıb. Ya da sənin duaların ona kömək olur. Yenə cekpotu. Dualarım da oradan kömək olur. Tez-tez deyir. Deyir. Gedək Mir Mövsüm ağanın üzərinə gedək ziyarətlərinə. Ha, deyir. Dedim, gəndə nə arzularım var ki? Dedim, bu dəfə daha Coco Mademoiselle ilə, duxu ilə bitirməyəcəksin. Əgər gedirsənsə faizlə gedirəm.